2019 yıl 29 iyun tarihinde saat 11:35'te Mingəçevir şəhərində yerləşən Azərbaycan İstilik Elektrik İstansiyasına məxsus yarım stansiyanın cərəyan transformatorlarından birində nasazlıq baş verib. AzərEnerji Açıq Səhmdar Cəmiyyətindən verilən məlumata görə, son zamanlar elektrik enerjisində aparılan qabaqlayıcı tədbirlər nəticəsində baş vermiş nasazlığın genişlənməsinin qarşısı dərhal alınıb. Xüsusilə yeni quraşdırılan əks qaza optimizasiyanın işə düşməsi nəticəsində Azərbaycanın elektrik enerjisi təsisatında heç bir fasilə yaranmayıb və ölkə üzrə elektrik təminatı 100% səviyyəsində saxlanılıb. Yaranmış texniki problem ən qısa zamanda aradan qaldırılıb.